memnunlukla demək olar ki, Azərbaycan Respublikasının prezidenti başda olmaqla dövlətimiz, Nazirlər Kabineti önləyici, qabaqlayıcı ciddi tədbirlər gördü. Karantin rejimi qəbul olunub. Xüsusilə də 65 yaşından yuxarıların evdə qal o tədbir irəli sürülüb. Mən belə gəlir ki, bu işdə Xətai rayonunun, o cümlədən bax bu əhəmiyyətli qəsəbəsi, görülən işləri mən yüksək qiymətləndirirəm. Yəni, indi birinci bu xəstəliyə qarşı mübarizənin üsullarından biri təmizlikdir, gigiyena qaydalarıdır. Bunu hər gün televizordan eşidirik. Carçılar da həyətdə gəlirlər, gəzirlər, bunu cəmaata deyirlər. Və bizim bu əhəmiyyətli qəsəbəsinin bələdiyyəsinin də Elşad müəllim başda olmaqla yüksək qiymət. Bir də sizə bir şey görə minnətdarımı bildirmək istəyirəm. Əvvəla bələdiyyə işçiləri, sonra JEK-in işçiləri, bunların hamısının başında da duran əvvəla ümumi prezidentimizdir. Allah ona can sağlığı versin ki, vaxtında tədbir gördü, bəlkə də daha pis nəticələr ola bilərdi. Allaha çox şükür ki, vaxtında tədbir gördü. Başqa ölkələrə baxanda bizə min şükür. Ondan sonra da göstərişi verdi. Rafiq müəllim də, bələdiyyə də hamısı bizim qayğımızı çəkilər. Tək bizim yox, şəhid ailəsi kimi bizi elə bilərlər, bizi deyirik. Bütün, bax bu binada nə qədər adam yaşayır, ya çöllərdə nə qədər, bu görüləndə həyətdə nə qədər adam var. Hamının qayğısını çəkilər, dizinfeksiya işindən vaxtında məşğul olurlar. Bircə bu maskadım tapın bizlərə. Onlar da təmin olunacaq, çox qısa müddətdə maraqlı. Qalan hər şeyə görə minnətdarıq. Bax o dizinfeksiya eləyən uşaqlara görə minnətdarıq. Rafiq müəllimə də, Elşad müəllimə də, ən başda prezidentimizlə, onun xanımla minnətdarıq ki, bizim qayğımızı çəkirlər. Ölkə başçının tapşırığına əsasən bütün Azərbaycan Respublikasının başçı şəhər və rayonlarında bütün işlər davam etdirilir. Eyni zamanda Xətai rayonunda da bu işlər sürətlə davam etdirilməkdədir. Rayon icra başçının Rahib müəllim Quliyevin tapşırığına əsasən yaradılmış operativ qərargahda Xətai rayon bələdiyyəsi də öz işlərlə birlikdə iştirak edir. Hal-hazırda Xətai rayonu məzarı üçün 33 sahili binanın dezinfeksiya işləri tamamlamaq üzrədir. Və sakinlərlə birgə iş aparılır və yayılmış virusun qarşısını almasını əlimizdən gələn işləri görürük. Eyni zamanda Elşad müəllim Vəliyev, Xətai rayon bələdiyyəsinin sədri bu işlərə xüsusilə başçılıq edir və lazım olan işləri, tapşırıqlarını operativ şəkildə həyata keçirir.